Bir daha salam, əziz və dəyərli izləyicilərimiz, proqramımız inşallah davam edir. Növbəti qonağımız, əziz və dəyərli həmsöhbətimiz Hüccət İslam Vüqar Nəsirov inşallah siz əzizlərin xidmətindədir. Salam aleykum. Salamun aleykum və rəhmətullah. Biz sizi salamlayırıq, tamam əzizlərimizi salamlayırıq. Və bu əziz axşamda tamam əhl-i beyt aşiqlərinə, əhl-i beyt əzadarlarına təhsilət ərz edirik. Başda ağamız, mövlamız, İmam-ı Zaman ağa olmaq ilə inşallah Allah Teala bizlərə güc, qüvvət əta etsin, edə bilək. Ucurnə ki, əhl-i beyt sevəndir, ucurnə ki, əhl-i beyt bəyənəndir, ucurnə ki, İmam Hüseyin ağa bizdən istəyirdi. Əməl edək, rəftar edək inşallah. Amin, istifadə edəsiniz. Bismillahirrahmanirrahim. Keçən mövzularımızda dedik ki, ağanın və ağanın kənarında olan əshabların Kərbalaya gəlmə hədəflərindən biri də səadət idi. Və bu haqda Kərbalayı, əziz qardaşım, danışdıq ki, səadət İslam baxımından hədislərə müraciət etdikdə görür ki, iki qismə bölünürlər. Bir səadət vardı ki, dünyada olan səadət idi, bu haqda xülasə danışdıq. Bir səadət də var ki, ahirətdə olan səadətdir ki, həqiqətdə dünyada olan səadət müqəddimədir ahirətdə olan səadət üçün. İmam Hüseyn əleyhissalamın Kərbalaya gəlməsi və orada xütbələri danışması, ən axırıncı həddə şəhadət yolunu seçməsi bizə neçə mesajı var, biri də səadətdir. Tamamı müsəlmanlara, tamamı azad olan insanlara, bəşəriyyətə. Bu ünvandan hədislərimizə baxsaq, Allah Rəsulu və həmçinin məsumlardan, o cümlədən də Əmir-əl-Müminin Əli ibn Əbi Talib əleyhissalamdan ahirət səadəti ilə bağlı olaraq sual olunduqda, ağa buyurur ki, bir neçə amil var ki, ahirətdə səadətin nişanələrindəndir. Yəni, insan o əməllərlə deyə bilər ki, bu insan səadət əhlidir ya yox. Həzrət Əmir-əl-Müminin buyurur ki, Bismillahirrahmanirrahim, səadətür rəcul fi ihrazi dinihi vəl-əməli li ahirətihi. Buyurur ki, bir insan ki, istəyir səadət əhli olsun, bir şəxs ki, istəyir səadət əhli olsun, birincisi budur ki, dindar olaq, dinini qoruyaq, etiqadını qoruyaq və əməlləri ahirət üçün olaq. O cür nə ki, hədislərimizdə var, buyurur ki, Əd-dünya məzrəətul ahirə əslində bir nişanədir bu mövzuya. Yəni, insan diqqətli olaq ki, bizim burada əməllərimizin hesab kitabı var və etiqadi və dini məsələlərdə çox diqqətli olmalıyıq. Necə ki, İmam Hüseyn əleyhissalam din yolunda, dinin qorunması üçün, Peyğəmbər sünnətinin qorunması üçün canını fəda etdi, əshabları fəda oldular, hətta 6 aylıq körbəsi Əli Əsqərdən belə keçdi, Həzrət Əbəlfəzindən keçdi, Həzrət Əli Əkbərindən keçdi. Bəli, əziz qardaşım, ona görə əziz gecələrdir, səyidə bu mövzuda diqqətli olaq, İmam Hüseyn ağanın Kərbalaya gəlmə hədəfini bilək ki, ağa nə üçün gəldi? Ağanın gəlmə hədəflərindən biri budur ki, dünyaya hədəf səadəti çatdırmaq idi, xoşbəxtlik çatdırmaq idi. Bu yüzdən müsəlman olmayanlar ki, o hədəfi bilirlər, ağaya aşiqdirlər. Hər zaman ki, ya Hüseyn deyiləndə qəlbləri dağlanır. Sual etsən, müsəlman deysən, de ki, o Hüseyn təkcə sizin Hüseyniniz deyil, de ki, tamamı bəşəriyyətin Hüseynidir. Hədəfi bilənlər bu cürlə vurguluyurlar. Ömər Səd, təsəvvür edin, insan o vaxtı dinini və etiqadını əldən verər ki, dünya üçün hərəkət edər. Fəqət əməli dünya üçün olar. Belə olan halda nə olar?
tamamı fəsaddar, tamamı günahlara tərəf özünü sürükürlər. Hətta öz zamanı imamına belə qarşı gələr. Həzrəti İmam Hüseyin ağa bir-bir çağırırdı insanları hidayətə. Ömər Səhəd onlardan biriydi. Nə qədər hidayəti üçün İmam Hüseyin ağa çalışdı, ağanın sözünə əhəmiyyət vermədi, müəyyən bəhanələr gətirdi. Ailə, iş, can, müxtəlif də tarixdə buzuna gəlibdi. Ağanın sözünə əhəmiyyət vermədi. Və səbəb olduğunu olsun, bəlkə istəyinə belə nail olmasın. Quran buyurur ki, belə bir şəxslər fəqət günah üçün öz addımlarını atarlar. Zamana imamından bu əməldən göstərir ki, çünki dünyaya bağlandılar, zamana imamına itaat etmədilər. Quran bu cürlə buyurur, Bismillahirrahmanirrahim, Bəl yuridul insanu liyafçura əmamı, yəsəlu əyyənə yavmul qiyamə. Təsəvvür edin, buyurur ki, bir qrup insanlar var, günaha görə, günahı, gələcəkdə günahı yerinə yetirmək üçün iradə edirlər, yerinə yetirmək üçün, fəsad yaratmaq üçün, günah yaratmaq üçün, günahı yerinə yetirmək üçün və sual edirlər, şək yüzündən sual edirlər, qiyamət hasandır. İmam Hüseyin ağanın qarşısında duranlar deyirdilər, namaz haçandır saat. Saatını soruşurdular, vaxtı soruşurdular. Ağanın mübarək başını bədənindən ayıran sual edirdi, namaz vaxtı haçandır, namazıma gecikirəm. Bir halda ki, namaz İmam Hüseyin idi. Gərək zamanı imamına itaat edəkdir. Peyğəmbərdəndir, hər bir kəs zamanı imamını tanımaya cahiliyyətdə ölmüş kimidirlər. Mütəvər və mütəvatir və mütəvər rəvayətlərdəndir bu. Həzrəti Rəsul Əkrəmləndir. Və bunu ilə ağa bəhs etmədi, çağırdı, dəvət edirdi. Hətta Aşura günündə meydana gəldiyidə buyurur ki, siz bilirsiniz kimlə müharibə aparırsınız? Siz o şəxslə müharibə aparırsınız ki, Əli övladıdır ya. Ənə İbn Əli, Ənə İbn Fatimə, Ənə İbn Rəsulillah. Mən Peyğəmbər balasıyam. Mən Əlinin övladıyam. Mən Həzrəti Zəhranın övladıyam o. Mən sizdən nə istəyirəm? Mən istədiyim budur ki, Peyğəmbərin sünnəti bərqərar olsun, Qur'an qorunsun. Amma ağanın sözünə əhəmiyyət vermədilər. Mən istədiyim sizin özünüz üçün, nəinki mənim özüm üçün. Bəli, bəli, huzur nədir? Qur'an ayəsi burada yadına düşür. Buyur ki, fi qulubihim mərazun fəzadahumullahu mərəza, qəlblər ki, xəstəlik tapdı, gözdən pərdə çəkildi, zamana imamını tanımaz. Zamana imamını tanımaz. Dünyada o qədər haram iş görmüşdülər, dünyaya bağlanmışdılar, öz dinini və etiqadını əldən verdilər. Din və etiqadı əldən vermək nişanədir ki, insan ahirətdə səadət əhli olmaz. Bəlkə dinini və etiqadını insan qorumalıdır. Qəlb korlaşır. Bəli, qəlb korlanır və korlaşır, doğrudur. Və ikinci məsələ budur ki, ucunda ki, Əmir Əl-Müminin buyurur, Səadət, ahirətdə olan səadətdə amillərdən biri nə idi? Etiqad və dinin hifzi idi, qorunması idi. İkinci budur ki, istəyirik bilək ki, tərəf səadət əhlidir, görək, axırı necə oldu? Aqibət bir xeyr oldu ya, yox. Görəsən, ömrünün son anlarında aqibət bir xeyrdir ya, yox. Təlhə və Zübeyr. Hər işin əvvəli, başlanğıcı ola bilər yaxşı olsun. Amma axırı nədir? Ona görə dualarda varımızdır, buyururlar ki, dua edəndə aqibət bir xeyir istəyir. Əvvəli yaxşı ola bilər. Təlhə və Zübeyr Həzrət Əmirəl-Möminin kənarında oldular, amma bir zaman gəldi Cəməl müharibəsində Həzrət Əleyhissalamla qarşılaşdılar, üz-üzə durdular. Ağanın sözünə əməl etmədilər. Zamana imamına itaat etmədilər. Bunlar da bu cür nə idi? Həmin hadisə eynən Kərbəlada baş verdi. Həzrət Əbəlfəzlə Abbas ağa meydana getdikdə deyir ki, onlar ki, belə deyək, Peyğəmbər dinindən danışırlar, deyirik ki, biz Peyğəmbər dininə əməl edirik, bu balaca körpələrin nə günahı var? O suyu ki, Allah yaradıb, tamamı məxluqat bu sudan istifadə edir. Nə üçün Peyğəmbər əhli beytinə bu sudan suyu çox görürsünüz və balaca ballara suyu vermirsiniz? Söz təsir eləmir. Niyə? Çünki bunların hədəf və məqsədi dünya idi və səadətdən uzaq idilər. Səadətdən uzaq idi. Həzrəti Əmir Əl-Müminin buyurur ki, Həqiqətü səadəti ən yuxtəmər rəcul əməluhu bis səadə. Səadətin həqiqəti budur ki, belə deyək,
insan bilə ki, bu səadət əhlidir, əməlin ola, yaxşı qutara. Dünyadan köçəndə yaxşı ola. Müsəlman olaraq keçir. Quran ayəsi də buyurur ki, əlhəqni biz salihim. Bizi nədir? Bizi ilahi məni salih olan insanlara qovuşdurdun. Və yaxud təvaffəni müsliman. Məni müsəlman olaraq Həzrəti Yusuf əleyhissalam buldu. Müsəlman olaraq, təslim olaraq məni dünyadan apar günə. Mövzumuz çox gözəl mövzudur. Yəni, çox gözəl nöqtələrə toxunmuşsun. Amma axsıl olsun ki, vaxtımız yəni, tamamdır. İnşallah növbəti gecələrdə inşallah sizdən yenə istifadə edəcəyik. Bəli, təəssüflər olsun ki, bu gözəl mövzudan axıra qədər istifadə edə bilmədik. İnşallah mövzumuz yerindədir, qismət olsa növbəti gecələrdən yenidən əziz qonağımızdan istifadə edərik. Sizlərə Allahı tapşırırıq. Həmçinin sizlərə dua ki, qismət olsa yenidən bu gözəl məkanda sizlərin xidmətinizdə olarıq. Allahdan diləyək ki, Allah azadırlıqlarımızı qəbul eləsin. İnşallah bizi İmam Hüseynin işqindən ayrı salmasın. Sağ olun, Allaha əmanət olun.